1925-ci il yanvarın 29-unda Bakıda dünyaya gələn məşhur Azərbaycanlı futbolçu hakim Tofiq Bəhramov sevimli kariyerasına doğru ilk adımlarını 1940-cı ildə atmağa başlayır. Əvvəlcə Spartakın gənclərdən ibarət komandasının, daha sonra isə Neftçi komandasının üzvü olur. Amma istədiyi futbolçu kariyerasına sahiblənə bilmir. Çünki ayağından aldığı zədə onu kariyerasına vaxtından tez son qoymağa məcbur edir. Bununla belə, futbolun vurğunu olan Tofiq Bəhramov futboldan ayrılmayaraq hakim kimi də olsa bu idmanla məşğul olmağa davam edir. Tofiq Bəhramov Dünya Kubokunun final mərhələsində hakimlik etmiş, ikinci keçmiş ittifaq referisi olub. O həmçin keçmiş SSR Avrokubokunun finalında hakimlik etmiş, ilk referi kimi də tarixə düşüb. Lakin onun nəinki Azərbaycan, hətta bütün dünya tarixində yadda qalmasına şərait yaradan hadisə, 1996-cı ildə Almanya və İngiltərə milliləri arasında baş tutan final oyununda Jeffrey Ertz'in mübahisəli qolunu qeydə alan Bəhramovun qərarının doğru olduğunu sonradan bütün dünya bildi. O vaxtlar Qızıl Fitlə yalnız baş hakimlər təltif olunduğu halda Bəhramov artıq Qızıl Fitin sahibi idi. Ümumiyyətlə, onun futbolda xidmətləri çox olub. Elə ona görə də bugün Azərbaycanın bir nömrəli idman arenası Respublika stadionu onun adını daşıyır. 2004-cü ildə dünyada hakimlər içərisində ilk dəfə məhz onun adına abidə ucaldılıb.